Böyük Britaniyada adları gizli saxlanılan ər-arvad tərəfindən Azərbaycanın pul yuyan maşını kimi tanınan sxemlə ölkəyə gətirilən azı 14 milyon funt sterlinq çirkli pulla bağlı məhkəmə keçirilib. Axaraz'ın yeni avaza istinadən verdiği xəbərə görə, bu barədə Britaniyanın Evening Standard qəzeti yazıb. İddia olunur ki, məhkəməyə cütlüyün ona yaxın bank hesablarını dondurub. Britaniyanın Milli Cinayət Agentliyi bu vəsaitlərin oğurluq olmasından şübhələndiyi üçün Azərbaycan hökumətinə sorğu verib. Məlumatda bildirilir ki, ər-arvadın adları növbəti məhkəmədə açıqlanacaq. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.